Yunanistanın mərkəzində raket hücumu qurbanlarının axtarışları davam edir. İxilas etmə briqadaları bu vaxta dək dağıntılar altından 23 mülki şəxsin cəsədini çıxarıb. Tələfatın artacağı gözlənilir. Xarkov vilayətinə də raket zərbələri endirilib. Suqiyev şəhərinə düşən iki raket insan tələfatına səbəb olmasa da, məktəb binasına ciddi ziyan dəyib. Ukrayna Daxili İşlər Nazirliyinin məlumatına görə, hərbi əməliyyatlar başlayandan mülki obyektlərə 17 mindən çox hücum olub. Bu rəqəm Rusiya qoşunlarının hərbi obyektlərə endirdiyi zərbələrin sayından dəfələrlə çoxdur. Beynəlxalq ictimaiyyətə üz tutan Ukrayna prezidenti bu cür hücumlara təzminat olaraq dünyanın dörd bir yanında Rusiyanın əmlakının müsadirə edilməsinə çağırıb. Volodimir Zelenski həmçinin Rusiyanın məsuliyyətə cəlb olunması üçün xüsusi beynəlxalq tribunalın yaradılmasını təklif edir. Döyüşlər isə davam edir. Ölkənin cənubunda əməliyyatları intensivləşdirən Ukrayna ordusu bu vaxta dək Kherson vilayətində 44 yaşayış məntəqəsinə nəzarəti bərpa edib. Müdafiə Nazirliyinin rəsmiləri qazanılan uğurlardan Qərbin tədarük etdiyi ağır silahların rolunun artdığını deyirlər. Hədəfi yüksək dəqiqliklə vurmağa imkan verən artilleriya qurğuları Rusiya qoşunlarının silah təminatına da maneələr yaradır. Xəzər Əbdüləliyev, Ləman Təmirzadə, Vüsal Qaraca, ASTV Xəbər.